Hər vaxtınız xeyir olsun yoldaşlar. Bugün biz sizlə normativ hüquqi haqlar haqqında Azərbaycan Respublikasının Konstitusiya qanunu öyrənirik. Ümumiyyətlə bu materialda bizim bu PDF-imizdə BB və BA qanunları əhatə olunur. Nəzərinizə çatdırım ki, bu üç qırmızı rəngdə müəyyən olunan qanunlar eyni zamanda AŞ kateqoriyasına düşür. Yəni bunlar həm BA kateqoriyası üçündür, həm AŞ. Yerdə qalan bu 14 qanun isə BB-ni əhatə edir. Deməli yoldaşlar, normativ hüquqi haqlar haqqında Azərbaycan Respublikasının Konstitusiya qanunu. İki sual imtahana düşür. İnsan hüquqları müvəkkil ombudsmandan bir sual düşür imtahana. İnzibati icraat haqqında qanundan imtahana iki sual düşür. Nəzərinizdə olsun yəni. Deməli, səhifə 191. Başlayaq. Bu normativ hüquqi haqlar haqqında qanun rahat bir qanundur. Çünki siz buna konstitusiyadan tanışsınız. Normativ hüquqi haqlarımızı oradan bilirsiniz ən azı. Burada sadəcə müəyyən biraz dərinliyini öyrənirsiniz. Normativ xarakterli aktı öyrənərsiniz. Bir də qeyri-normativ. Yox. Deməli, normativ hüquq haqlar haqqında Konstitusiya qanunu nə üçündür? Azərbaycanın, yəni bu qanun normativ hüquq haqların hazırlanmasını, qəbul olunmasını, rəsmiləşdirilməsini, qüvvədə qalmasını, şərh edilməsini, sistemləşdirilməsi qaydasını müəyyən edir. Yəni bu qanunun məqsədi odur. Və bir dənə tez normativ hüquq haqları təkrarlayaq. Normativ hüquq haqlar hansıdır? Azərbaycan Respublikasının Konstitusiyası, referendumdan qəbul olunmuş aktlar, qanun, İndi mən biraz səliqəli yazıram. Fərman, Nazirlər Kabinetinin qərarı, MİHO, Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı. Aydın oldu. Deməli, normativ hüquqi aktlar hansı oldu? Konstitusiyamız, referendumdan qəbul edilmiş akt, qanun, fərman, Nazirlər Kabinetinin qərarı, Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı. Bu 6 ədəd aktımız bizim normativ hüquqi aktımız sayılır. Həmin bu indi öyrəndiyimiz qanunda bu normativ hüquq haqların, nə bilim, rəsmiləşdirilməsi, dərc edilməsi, qüvvədə olması, sistemləşdirilməsi qaydalarını müəyyən edir. Ümumiyyətlə normativ hüquqi akt nədir? Gəlin onun tərifinə baxaq. Yoldaşlar, normativ hüquqi aktın tənzimlənməsi, yəni bu normativ hüquqi aktlar necə tənzimlənir? Növlərini bildik, yuxarıda sadaladıqlarımızda. Bunlar necə tənzimlənir? Azərbaycan Respublikasının konstitusiyası ilə, qanunla və ya fərmanla. Yəni fərmanda prezidentə aiddir, bilirsiniz. Bax bu üç aktla tənzimlənir. Bəs normativ hüquqi aktı kim qəbul edir? Nə üçün qəbul edir? Dövlət orqanının səlahiyyətinə aid edilən məsələlər üzrə həmin dövlət orqanı tərəfindən və ya referendum yolu ilə qəbul edilir, məcburi davranış qaydalarını əks etdirir və qeyri-müəyyən subyekt dairəsi üçün dəfələrlə tətbiq olunmaq üçün nəzərdə tutulubdur. İndi biraz sizə qarışıq gələcək, tərifi biraz geniş oldu. Amma mənasını dərk etmək çox rahatdır. Təkrar deyək. Normativ hüquqi akt nə ilə tənzimlənir? Azərbaycan Respublikasının konstitusiyası ilə, qanunla və ya fərmanla tənzimlənir. Bəs nə üçün nəzərdə tutulub? Məcburi davranış qaydalarını əks etdirir, qeyri-müəyyən subyekt dairəsi üçündür və dəfələrlə tətbiq olunmaq üçün nəzərdə tutulubdur. Bəs bu normativ hüquqi aktı kim qəbul edir? Dövlət orqanı səlahiyyətinə aid edilən məsələ üzrə özü qəbul edir və ya referendum yolu ilə X bir dövlət orqanı götürür. Tutaq ki, Maliyyə Nazirliyi normativ hüquq haqq qəbul etmək istəyir. O öz səlahiyyətinə aid olan bir məsələ üzrə özü qəbul edir. Yəni dövlət orqanı tərəfindən qəbul olunur normativ hüquqi akt və ya referendum yolu ilə qəbul edilir. Şo. Və bu normativ hüquq akt nədir? Məcburi davranış qaydasını əks etdirir, qeyri-müəyyən subyekt dairəsi üçün və dəfələrlə tətbiq olunmaq üçün nəzərdə tutulur. Müəyyən formal rəsmi bir sənəddir. Yəni qanun normativ hüquq haqqı nədir? Nazirlər Kabinetinin qərarı, qanun, konstitusiya. Bu da nədir? Sənəddir də, yəni bilirsiniz, düzdür? Yox. Qanunvericilik aktları nədir? Azərbaycan Respublikasının qanunvericilik sistemini təşkil edən normativ hüquqi aktlar qanunverici aktlardır. O da ki 6 ədəd var idi bayaq saydığımız. Ondan söhbət edir yəni. Normativ xarakterli aktı, normativ aktdan fərqləndirən əsas bir məsələ var. Yəni normativ hüquqi aktdan. İncə bir detay deyəcəm, tutacaqsınız. Məhdud subyekt dairəsi üçün yadda saxlayırsınız. Oldu? Deməli, normativ xarakterli aktın tərifini soruşsalar, deyirsiniz ki, normativ xarakterli akt məhdud subyekt dairəsi üçün məcburi davranış qaydalarını əks etdirən və dəfələrlə tətbiq olunmaq üçün nəzərdə tutulan müəyyən formalı rəsmi bir sənəddir.
Üzürlü sayın. Deməli, normativ xarakterli aktı normativ hüquqi aktdan fərqləndirən nə oldu? Məhdud subyekt dairəsidir. Normativ xarakterli akt deyəndə məhdud subyekt dairəsi üçün nəzərdə tutulub, məcburi davranış qaydasını əks etdirir və o da rəsmi bir sənəddir. Qurtardı getdi. Dəfələrlə tətbiq olunmaq üçün nəzərdə tutulub. Normativ xarakterli aktı təkrar-təkrar deyirəm, imtahana düşəcək. Normativ hüquqi aktdan fərqləndirən məhdud olmağıdır. Bu qeyri-müəyyən subyekt dairəsi üçündür, normativ hüquqi akt. Amma normativ xarakterli məhdud subyekt dairəsi üçündür. Məsələ bitdi. Qalan təriflər eynidir. Hüquqi aktın növləri. Normativ hüquqi akt var, normativ xarakterli akt var və ya qeyri-normativ hüquqi akt var. Biz bunu öyrənirik, normativ hüquqi aktları bilirik. İndi bəs əsas bu mövzuda da biz normativ xarakterli aktı və qeyri-normativ hüquqi aktları öyrənəcəyik. Qanunvericilikdə boşluqlar nə deməkdir? İlk öncə yoldaşlar, hər videoda dediyim kimi bizim əsas məqsədimiz sizə yəni hamı yazır ya belə pis çıxmasın, praktiki izah, real praktiki izahı verməkdir. Yəni yalandan praktiki izah yox. Həqiqətən qanunun mənasını bilin də çox gözəl olur. Düzdür. Dövlət qulluğu sahəsində 85-90% mənimsəmək olur. O bəzi 10%, 15% yerlər var ki, artıq məcbur əzbərdir. Qanunvericilikdə boşluqlar nə deməkdir? Konkret ictimai münasibətləri tənzimləyən qanunverici normaların olmaması. Gəlin bu tərifi əzbər yox, mənasını bilək. Deyir ki, konkret ictimai münasibəti tənzimləyən qanunvericilik normaların olmaması qanunvericilikdə boşluqlar deməkdir. Mən praktiki misal çəkəcəm ki, sizin yadınızda daha yaxşı qalsın və mənasını biləsiniz. Misal üçün, cinayət məcəlləsini oxuyursunuz. Yəni bu konkret ictimai münasibət nə deməkdir? Misal üçün, cinayət məcəlləsinə yazılıb ki, evə oğurluq üçün girən bir şəxsə 5 il həbs cəzası düşür. Konkretdir, düzdür? Bax, bu konkretdir. Amma yazılıb ki, ikinci bir cümlə. Evə oğurluq üçün girənə 5 il və ya 15 il və ya 12 il həbs cəzası düşə bilər. Bu konkret olmadı ki. 3 cəza növü oldu. 5, 10, 15. Fikrim çatır yəqin ki sizə. Bax bu boşluqlar deməkdir. Böyük bir ehtimal bu sözü hamınız eşitmisiniz. Qanunvericilikdə boşluqlar olur. Bax həmin o boşluqlar o deməkdir ki, yəni orada konkret bir fikir yoxdur. Mən deyə bilmərəm, sən bu adamı öldürmüsən deyə sırf 10 il həbs cəzası alırsan. Cinayət məcəlləsində bu yazılmayıb. Yazılıb ki, 10 il də ola bilər, 15 il də ola bilər. Ona görə deyir ki, qanunvericiliklərimizdə boşluq nə deməkdir? Konkret ictimai münasibəti tənzimləyən norma yoxdur. Yəni orada konkret sənə demir ki, sən 10 il həbs cəzası alacaqsan. Deyir 10 da ola bilər, 15 də. Bax həmin o boşluqdur. Ümid edirəm başa düşdünüz. Bu qanunvericimizin boşluğu deməkdir. Konkret də ki, təkrar deyirəm. Bu adam misal üçün evə oğurluğa giribsə 5 il həbs düşür. Bax bu konkretdir. Amma bizdə bəzi yerlərdə boşluqlar var, özünüz bilirsiniz. Qanunun analogiyası nə deməkdir bəs? Ümumiyyətlə ipucu olaraq sizə bunu deyim. Müsahibəyə gedənlər bunları təbii ki daha gözəl bilməlidir. Amma test mərhələsinə gedənlər üçün yadda saxlayın. Hüququn analogiyasını, qanunun analogiyasını bir dənə yanlış sözü ilə fərqləndirin. İndi möhkəm söz oyunu olmasa, yəni işdir, yadınızdan çıxsa yaza bilərsiniz. Qanun analogiyası konkret ictimai münasibətləri tənzimləyən qanunverici normaları olmadığına görə, bayaq izah elədim nə deməkdir, həmin ictimai münasibətlərə oxşar ictimai münasibətləri tənzimləyən qanunverici normaların tətbiq edilməsidir. Deməli, qanun analogiyası o deməkdir ki, konkret ictimai münasibəti tənzimləyən qanunverici norması yoxdursa, onu nəyinəsə tənzimləməlisən də, sən düzdür, tətbiq etməlisən. Oxşar ictimai münasibətləri tənzimləyirəm. Normanı tətbiq edirəm daha doğrusu. Bu olur qanunun analogiyası. Deməli, qanun analogiyası nə olur? Konkret ictimai münasibəti tənzimləyən qanunvericilik norması yoxdursa, mən onu oxşarı ilə əvəz edirəm. Bu olur qanun analogiyası. Bəs hüququn analogiyası nədir? Hüququn analogiyası yalnız konkret ictimai münasibətləri deyil, həm də oxşar ictimai münasibəti tənzimləyən qanunvericilik normaları olmadığına görə. Deməli, hüququn analogiyasında həm konkret ictimai münasibəti tənzimləyəndə yoxdur, üstəgəl bunun oxşarı da yoxdur. Bəs burada nə tətbiq edilir? Burada isə hüququn ümumi prinsiplərinin və ya hüququn konkret sahələrinə aid prinsiplər tətbiq edilir. Bu olur hüququn analogiyası. Test tərifə bir dənə baxıram. Qanunvericilikdə boşluq nə deməkdir? Konkret ictimai münasibəti tənzimləyən norma yoxdur. Bu qanunvericilikdə boşluq deməkdir. Bəs qanunun analogiyası nə deməkdir? Qanunun analogiyası o deməkdir ki, o konkret ictimai münasibəti tənzimləyən qanunvericilik normaları yox idi, düzdür? Ona oxşarı ilə əvəz edirəm. Bu oldu qanunun analogiyası. Hüququn analogiyası nə özü yoxdur, yəni konkret ictimai münasibət yoxdur. Üstəgəl bunun oxşarı da yoxdur. Bəs bunu nə ilə mən tətbiq eləyəcəm? Bunu ümumi prinsiplərlə, hüququn ümumi prinsipi ilə, hüququn konkret sahələrinə aid prinsipi ilə tətbiq ediləcək. Bax, bu olur hüququn analogiyası. Ümid edirəm başa düşdünüz. Normativ hüquqi aktların
Kolliziyası nə deməkdir? Eyni ictimai münasibətləri tənzimləyən, qüvvədə olan normativ hüquqların ziddiyyəti. Yəni eyni bir məsələ üçündür, bir-birinə ziddiyyət təşkil edir. Aydın oldu? Yəni uyğunsuzluq deməkdir. Bu da normativ hüquqların kolliziyası. Toqquşmaq deməkdir də, yəni qəza baş verdi, belə yadda saxlayın. Çünki eyni münasibəti tənzimləyirlər və qüvvədə olan normativ hüquqlardan söhbət gedir. Diqqət edin. Normativ hüquqi aktlarda dəyişikliklərin edilməsi. Normativ hüquq nədir? Qanun, fərman, qərar, düzdür? Bax, buna dəyişiklik necə ola bilər? Normativ hüquqi aktda onun müddəalarının mətni dəyişən və ya əlavələr normalarının daxil edilməsi və ya əlavə normalarının daxil edilməsi. Qurtardı getdi. Tutaq ki, bir dənə qanundur. Onun mətnini dəyişirəm də, nə bilim, qanunun içində yazılıb belə-belə şey, A hərfi, misal üçün belə bir şey. Bunu silirəm, başqa bir şey yazıram. Onun mətnini dəyişdim, düzdür? Üstəgəl və yaxud da nəyisə əlavə edirəm. Əlavə. Nə oldu? Normativ hüquqda dəyişiklik etmiş olduğunu nəticə etibarilə. Aydındır? Normativ hüquqi aktın sui-istifadə imkanı. Normativ hüquqi aktda korrupsiya təzahürləri üçün şəraitin yaranmasına kömək edən müddəaların mövcudluğu. Normativ hüquqi aktın sui-istifadə imkanı o deməkdir ki, həmin o normativ hüquqi aktda korrupsiya, belə deyək, şərait yaranmasına kömək edilir. Mövcudluğu barədə məlumat var. Baxın, normativ hüquqi aktdan sui-istifadə imkanı deməkdir. Aydın oldu. Yəni qanunun içində korrupsiya şərait yaranması üçün bir məqam, necə deyək, buraxılıbdır, bir boşluq buraxılıbdır. Bu da normativ hüquqdan sui-istifadə deməkdir. Diskresion səlahiyyətləri var, dispozitiv imkanlar var. İmkanı imkanla yadda saxlayırsınız. Yəni yadda saxlayın. Dispozitiv imkan şəxsin öz seçimi ilə davranış imkanıdır. Bəzən bu diskresion sözü ilə dispozitiv uşaqlar səhv salırsınız. Çox diqqətli olun. Diskresion səlahiyyəti nədən yadda saxlayın bunu? 2 dənə s-sı varsa, bax s. Diskresion yazsa burada səlahiyyət yazmalıdır artıq. Aydın oldu? İmkan yaza bilməz. Baxın, imtahanda bir dəfə belə bir şey yazmışdı. Tələbələr çaşmışdı. Mən sizə qoy tam dəqiq deyim. Diskresion deyil. Bunun qabağına yazmışdı imkan. Diskresion imkan nə deməkdir? Yazmışdı şəxsin öz seçimindən davranış imkanı. Səhvdir o. Çünki diskresion imkan olmur. Diskresion səlahiyyət olur. Yadda saxlamanın ən gözəl yolu. 2 dənə s gördünüzsə, s-sı gəlib s-nı axtarın. Deməli, diskresion səlahiyyət deməkdir. O da nə deməkdir? Şəxsin və yaxud da orqanın öz mülahizəsinə görə tətbiq edə biləcəyi səlahiyyət deməkdir. Dispozitiv imkanda bir s var da çaşmayın, yəni oldu. Bu dispozitiv deyəndə imkandır artıq. O da şəxsin öz seçimi ilə davranış imkanı deməkdir. Deməli, 2 dənə s səlahiyyət deməkdir. Ümid edirəm yadınızda qalacaq. Normativ hüquqi aktın hüquqi qüvvəsi. Normativ hüquqi akt yenə deyirəm, bilirsiniz nədir? Qanun, fərman, qərar və s. Bax, bunun hüquqi qüvvəsi nədir? Məcburidir. Ha belə digər normativ hüquqi aktlar barəsində üstünlüyü və ya tabeliyini müəyyən edən xarakteristika. Qurtardı getdi. Normativ hüquqi akt məcburidir, üstündür digərlərindən və ya tabeliyinin müəyyən edən xarakteristikası onun hüquqi qüvvəsi deməkdir. Tabeliyi nə deməkdir? Normativ hüquqi aktlar misal üçün bilirsiniz də bayaqdan deyirik qanun, fərman, qərar. Gəlin götürək qanun. Hansı normativ hüquqi aktlar qanundan zəifdir? Qanundan aşağıda nə var? Altılıqda. Fərman, Nazirlər Kabinetinin qərarı, MİHO, Mərkəzi İcra Hakimiyyəti orqanının hüquqi aktı aydındır. Bax, bu üçü qanundan zəifdir. Aydın oldu. Bunların yəni tabeliyini müəyyən edən xarakteristika o deməkdir ki, bunlar buna tabedir. Əsas qanundur yəni. Çünki qanun bunlardan üstün yerdədir, yanıbdır. Və məcburiliyi. Aydın oldu. Bunları bilirsiniz, düşünürəm. Çünki normativ hüquqi aktlar məcburidir. Keçək əsas yerə. Normativ hüquqi aktlar və onların hüquqi qüvvəsi. Normativ hüquqi aktların növləri Konstitusiyamızın 148-ci maddəsi ilə müəyyən edilir. Bayaqdan deyirik, lazımdır bir dəfə də deyək. Çünki materialda yazılıbdır. 148-ci maddə Konstitusiyamızda qanunvericilik sistemi deməkdir. Normativ hüquqi aktlarda hansıdır? Konstitusiya, referendumdan qəbul edilmiş akt, qanun, fərman, Nazirlər Kabinetinin qərarı, Mərkəzi Hakimiyyət orqanı normativ hüquqi aktdır. Normativ hüquqi aktların da hüquqi qüvvəsi Azərbaycan Respublikası Konstitusiyasının 149-cu maddəsinin 2, 3, 4, 5, 6 və 151-ci maddəsi ilə müəyyən edilir. Bu Konstitusiyada oxuyub öyrəndiyiniz yerdir deyə istəmirəm burada vaxt öldürək. İndi gəlin, mən sizə buradan çox maraqlı bir şey izah edəcəm. Bax, buradan hardasa o bəzi yerlərdə əzbərlədiyiniz bir şeydir. Mən bunu sizə indi praktiki deyəcəm, biləcəksiniz. Çoxunuz bunu bilirsiniz. Deməli, yoldaşlar, yazaq bir dənə normativ hüquqi aktları başdan. Konstitusiya, referendumla qəbul edilmiş akt, qanun, fərman, Nazirlər Kabinetinin qərarı, MİHO, Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı.
Mənim xəttim biraz səliqəlidir. Aha, amma ümid edirəm başa düşürsünüz. Görək bizə nə deyir? Deyir, referendumdan qəbul edilmiş akt, yəni qısaca referendum aktı, qanun, fərman və digər normativ hüquqi aktlar konstitusiyamızın ziddiyyət təşkil etsə, nə tətbiq olunacaq? Sizə mən nə demişəm? Bilirsiniz ki, burada ən başda dayananlar ən böyüklərdir. Yəni babadır, oğullarıdır, atalardır, yəni sonra onun uşaqları gəlir, aydındır. Bu 6 normativ hüquqi aktda ən zəifi Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquqi aktı, sonra NK-dır. Yəni ən yüksək, ən xod gedən, ən bərk gedən, evin ən böyüyü kimdir? Konstitusiyadır. Sonra budur. Sonra budur. Budur. Bunları bilirsiniz. Bizə də deyir ki, bax, deyir konstitusiyamızdan, qanun, referendumdan qəbul edilən akt, fərman, yəni bax bu üç söz ziddiyyət təşkil etdi. Aralarında söz-söhbət düşdü. Nə tətbiq olunacaq? Təbii ki, konstitusiya tətbiq olunacaq. Əzbərə niyə ehtiyac var ki burada? Aydın oldu. Niyə? Çünki konstitusiya nədir? Ən yüksəkdir. Başda dayanandır burada. Bu altılığı bir dənə bilsəz, burada heç nə yoxdur sadəcə. Bu getdi. Əzbərimə ehtiyac yoxdur. İndi mənə deyir ki, qanun, fərman və digər normativ hüquqat referendum aktı ilə ziddiyyət təşkil edəcək. Bax, qanun deyil, fərman deyil, nə ilə ziddiyyət təşkil edir? Referendum aktı ilə. Nə tətbiq olunacaq? Təbii ki, referendum aktı. Niyə? Çünki bunlar aşağıdadır, zəiflərdir. Bu güclüdür. Bunlar uşaqlardır, bu atadır. Bu da babadır. Referendum aktı bunlardan üstün yerdədir. Deməli, bu da elə mənasını buradan bilsən bəs eləyir. Sonra 2.5-ə baxıram. Deyir, Azərbaycan Respublikasının mülki məcəlləsi mülki hüquq normalarını əks etdirən digər məcəllə və qanunla ziddiyyət təşkil etdikdə mülki məcəllə tətbiq olunur. Sadə bir şey. Mülki məcəlləmiz yoxdur. Mülki hüquq normasını əks etdirən digər məcəllə və qanunla ziddiyyət təşkil etsə nə tətbiq olunacaq? Mülki məcəllə. Söhbət bağlandı, çıxdı getdi. Bir də yenə qayıdım bura. Fərman, digər normativ hüquqi akt, qanunla ziddiyyət təşkil edir. Nə tətbiq olunacaq? Bax, fərman bu deyil. Qanundan sözləri çəp gəldi, çəpləşdilər. Nə tətbiq olunacaq? Təbii ki, qanun. Çünki qanun fərmandan üstün yerdədir. 1 budur, 2 budur, 3 budur, 4 budur, 5 budur, 6 budur. Aydın oldu? Yəni mənasını bilmək lazımdır, əzbər yox. Bu da mənim üçün rahat bir şey oldu. Nazirlər Kabinetinin qərarı, bax bu NK-nın qərarı. Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquqi aktları, bax bu. Fərmanla ziddiyyət təşkil etdi. Fərman deyil bu. Bax bununla ziddiyyət təşkil etdi. Sözlərə çəp gəldi. Nə tətbiq olunacaq? Təbii ki, fərman. Çünki fərman bunlardan üstün yerdə dayanır. Bu da getdi. Görürsünüz necə rahatdır. Burada bax bu qədər şey getdi. Əzbərləmə ehtiyac var? Yox. Sadəcə bu altılığını yazırsınız. Bilirsiniz ki, aşağıdakı yuxarıdakı nə tabedir. Yazında da mənim qədər sərgəli yazın. Sonra burada nə deyir? Yenə həmin şeydir. Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı. Bax budur, düzdür? Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı bu deyil. Bu nəyinə ziddiyyət təşkil edəcək? Nazirlər Kabinetinin qərarı ilə. Bax bununla. Bunu görürsüz. Bununla ziddiyyət təşkil etsə nə tətbiq olunacaq? Təbii ki, NK. Çünki niyə NK bundan üstündür də? Qurtardı getdi, bu da getdi. Şu, nizamnamələrin, əsasnamələrin, təlimatların, reglamentlərin və onların hüquqi qüvvəsi necə müəyyən olunur? Bax, nizamnamədir, əsasnamədir, təlimatdır, reglamentdir və qaydaların hüquqi qüvvəsi. Onları təsdiq edən normativ hüquqi aktın hüquqi qüvvəsi ilə müəyyən. Buna hansı normativ hüquqi akt təsdiq eləyirsə, tutaq ki, Nazirlər Komitəsinin qarşıda öyrənəsiniz, qərarı ilə təsdiq olunursa, onun elə hüquqi qüvvəsi Nazirlər Komitəsinin qərarı ilə müəyyən olacaq. Aydın oldu? Şu. Gəlin baxaq, bu maraqlı bir şeydir. İmtahana düşmüşdü. Bir dəfə tələbələr səhv yazmışdı. Səhv eləmirəmsə BA imtahanı idi. Deyir ki, Naxçıvan Muxtar Respublikası dövlət orqanının normativ hüquqi aktlarının hüquqi qüvvəsi. Naxçıvanın hüquqi aktlarının hüquqi qüvvəsi həm Azərbaycanın konstitusiyasından, həm Naxçıvan konstitusiyasından müəyyən olunur. Oldu? İmtahanda yad saçarsınız birdən variantlarda götürərsiniz ki, yalnız Azərbaycanın konstitusiyası ilə səhvdir. Çünki Naxçıvan Azərbaycan Respublikasının tərkibində ayrılmazdır, müstəqil muxtar respublikadır, bilirsiniz. Ona görə Naxçıvanın normativ hüquqi aktlarının hüquqi qüvvəsi birinci bizim konstitusiyamızdan, sonra Naxçıvan öz konstitusiyası ilə müəyyən olunur. Suallar keçdik qeyri-normativ hüquqi aktlara. Normativ hüquqi aktlarla məsələni bitirdik. Ümumiyyətlə, qeyri-normativ hüquqi aktlar haqqında mən sizə danışım. Qeyri-normativ hüquqi aktlar bir dəfəlik nəzərdə tutulub. Yəni konkret. Bax, burada da qeyd olunub. Bax, buyurun, baxın. Bu nə deməkdir? Qeyri-normativ hüquqi aktlar müsahibədə də tez-tez belə sual verirlər. Mən primitiv bir hissə deyim, misal üçün. Prezidentin fərmanı var və sərəncamı var. Bunlar prezidentin aktıdır, hər ikisi. Prezidentin fərmanı normativ hüquqi aktdır, bilirsiniz. Amma prezidentin sərəncamı
Qeyri-normativ hüquq aktı. Niyə qeyri-normativ hüquq aktı? Mənasını bilək, əzbər yox. Çünki sərəncam bir dəfəlik nəzərdə tutulur. Tutaq ki, prezident sərəncam verir ki, filan kəsə general xüsusi rütbəsi verilsin və yaxud da filan medal verilsin. Bu sərəncamdır və bir dəfəlik nəzərdə tutuldu. Kiməsə o sərəncamda deyilən nədirsə verildi, məsələ bitdi, şo. Bax, məsələ budur. Qeyri-normativ hüquq aktı, normativ hüquq aktdan fərqləndirən budur. Gəlin tanış olaq görək, qeyri-normativ hüquqlar hansıdır? Milli Məclisin qərarı, prezidentimizin sərəncamı, Nazirlər Kabinetinin sərəncamı, bir də vətəndaşın vəziyyəti aktları. Qısaca belə yadda saxlayın da, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatını həyata keçirən orqanların aktları. Bu nədir? Qeyri-normativ hüquqi aktlardır. Buradan bizdə saniyə yoldaşlar silim. Aha, bax gəlin bir dənə buradan biraz təhlil eləyək. Milli Məclisin qanunu var və qərarı var. Milli Məclisin qanunu necə aktı? Normativ hüquq aktı. Amma qərarı normativ, qeyri-normativ hüquq aktı. Prezidentimizin iki aktı var. Fərman və sərəncam. Fərman normativ hüquq aktı, sərəncam qeyri-normativ. Nazirlər Kabinetinin aktı qərardır, sərəncamdır. Qərar normativ hüquq aktı, sərəncam qeyri-normativ hüquq aktı. Aydın oldu? Bir də qeyri-normativ hüquq akt deyəndə vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatını həyata keçirən orqanların aktları yadda saxlayın. Şu. Uşaqlar, keçdik normativ xarakterli aktlara və onların hüquqi qüvvəsinə. Burada biraz geniş yazıb uzatmayacağım. Qısa deyəcəm. Konstitusiya Məhkəməsinin qərarı normativ xarakterli akt. Şu. Yadda saxlayırsınız. Oldu. Burada da yazdığı nədir? Onu da sizə deyim. Yazıb ki, konstitusiyamızı uzun uzadıb. Azərbaycan Respublikası Konstitusiyasının 130-cu maddəsi, yəni Konstitusiya Məhkəməsi maddəsinin 3-cü hissəsinin 1-7-ci bəndləri. 1-7-ci bənd bilirsiniz nədir? Bizdə Konstitusiya Məhkəməsinin ayrıca izahı var. Və Konstitusiya Məhkəməsi 130-cu maddədir. İmtahanda sırf bir sual deməkdir. Deyim biləsiniz, onun ayrıca izahını yerləşdirmişəm. Deməli, deyir ki, həmin o aktların uyğunluğu yoxdur bir-birinə 1-7-ci bəndlərdə və onun 4-cü hissəsinə əsasən qəbul edilən Konstitusiya Məhkəməsinin qərarı, Konstitusiya Məhkəməsinin aktı onun qərarıdır da, o baxdığı məsələyə dair qərar qəbul edir. Konstitusiya Məhkəməsinin qərarı normativ xarakterli akt. Tutardı getdi. Şu. Yəni onu bilməlisiniz. Sonra gəlin baxaq görək, normativ xarakterli aktlar hansılardır? MSK-nın qərarı, təlimatı, izahı, Məhkəmə Hüquq Şurasının qərarı, Audiovizual Şuranın qərarı, yerli özünə yetmə orqanlarının qərarı, bələdiyyə də yaza bilər, yerli icra hakimiyyəti orqanlarının qərarı. Tutardı getdi. Bir də maliyyə bazarının tənzimləyicinin qərarları. Bax, bunlar necə aktlar oldu? Normativ xarakterli aktlar oldu. Aydın oldu. Videonu bir dəqiqə saxlayıb 3 növ aktları özünüz üçün sayarsınız. Gəlin bir dənə də mən sizin üçün birlikdə sayaq. Normativ hüquqi aktlar hansılardır? Azərbaycan Respublikasının Konstitusiyası, referendumdan qəbul edilmiş aktlar, qanun, fərman, NK-nın qərarı, Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı. Bu oldu bizim normativ hüquqi aktlarımız. Keçək qeyri-normativ hüquqi akta. Qeyri-normativ hüquqi akta, yəni konkret bir dəfəlik nəzərdə tutulan aktlara. Hansıları idi? Milli Məclisin qərarı, Nazirlər Kabinetinin sərəncamı, prezidentimizin sərəncamı, bir də vətəndaşlıq vəziyyətinə bağlı akt. Şu. Bunlar qeyri-normativ hüquq aktlarıdır. Keçirəm normativ xarakterli aktlara. Normativ xarakterli aktlar nədir? Konstitusiya Məhkəməsinin qərarı, yerli icra hakimiyyəti orqanının qərarı, bələdiyyənin qərarı və yaxud da yerli özünü idarə orqanının qərarı yaza bilər. Audiovizual Şuranın qərarı, nə qaldı? Məhkəmə Hüquq Şurasının qərarı, maliyyə bazarlarının qərarları. Şu. Bunlar oldu bizim normativ xarakterli aktımız. Deməli, yoldaşlar, normativ xarakterli aktlar onların icra olunmamasına görə məsuliyyət müəyyən edilə bilməz. Tutaq ki, kimsə bu normativ xarakterli aktlardan hansısa birini icra eləmirsə, ona məsuliyyət müəyyən edilə bilməz. Aydındır? Və yadda saxlayırsınız ki, normativ xarakterli aktlar normativ hüquqi akt əsasında qəbul edilməli və onun müvafiq normasına istinad etməlidir. Burada gördüyünüz normativ xarakterli aktlar yoxdur. Bu qəbul olunanda normativ hüquqi akt əsasında qəbul edilməlidir. Aydın oldu və ona istinad olunması qeyd edilməlidir. Deməli, çox maraqlı bir bənddir, qəbul sualı olub. Xüsusi diqqətlə yanaşın bura. Bax, bu bəndə çox diqqət. Bizə nə deyir? Deyir, bu Konstitusiya qanununun, yəni Azərbaycan Respublikası normativ hüquq aktları haqqında Konstitusiya qanununun 4.1 və 1-ci maddəsində nəzərdə tutulan normativ xarakterli akt istisna olmaqla ilk öncə biz bilməliyik ki, hansı aktdan söhbət elədir? Mən sizə deyirəm, Konstitusiya Məhkəməsinin qərarından baxın, bu aktdan söhbət elədir.
Normativ xarakterli aktdan. Deməli, Konstitusiya Məhkəməsinin 40-ı yazıram, başa düşəsiniz yəqin ki, Konstitusiya Məhkəməsinin qərarı. Bu aktımız istisna olmaqla digər normativ xarakterli aktlar, yerdə qalanlar da, nə bilim, yerli özü idarənin, yerli icranın və s. Azərbaycan Respublikasının normativ hüquqi aktı ilə ziddiyyət təşkil edə bilməz. İndi bunu oxudunuz, öyrəndiniz, çox gözəl, bildiniz. Amma imtahanda bu cümlənin açıqlamasına gedir. Misal üçün, imtahanda yazacaq ki, Konstitusiya Məhkəməsinin qərarı Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə ziddiyyət təşkil edə bilər. Tələbə deyəcək ki, ay müəllim, mən belə bir şey oxumamışam, axı bu nə deməkdir? Dəyərli yoldaşlar, bizə deyir ki, 4.11-də, yəni Konstitusiya Məhkəməsinin qərarı istisnadır. Yəni normativ xarakterli akt istisna olmaqla digər normativ xarakterli aktlar, Konstitusiya Məhkəməsinin qərarını qoydunuz bir kənara. Yerdə qalanlar normativ hüquqi aktlarla ziddiyyət təşkil edə bilməz. Yəni normativ hüquqi akt hansıdır bilirsiniz də qanun fərman. Yerli icra hakimiyyətinin qərarı prezidentimizin fərmanı ilə, Milli Məclisin qanunu ilə, NK-nın qərarı ilə ziddiyyət təşkil edə bilməz. Çünki bu normativ xarakterli aktdır. Mənim dediklərim də normativ hüquqi aktdır. Bildiniz də özünüz. Bu, onlarla ziddiyyət təşkil edə bilməz. Amma sual çıxır. Konstitusiya Məhkəməsinin qərarı 4.1.1 yəni. Konstitusiya Məhkəməsinin qərarı Nazirlər Kabinetinin qərarı ilə və yaxud da ki, normativ hüquq akt götürək, fərqi yoxdur. Nə demək olar oradan? Prezidentin fərmanı ilə ziddiyyət təşkil edə bilər? Bəli, eləyə bilər. Nəyə əsasən mən bu sözü deyirəm? Çünki mənə burada deyir ki, 4.1 istisnadır. Bunu kənara qoyandan sonra yerdə hansı aktlar qalır ha, onlar bunlarla normativ hüququ ilə ziddiyyət təşkil edə bilməz. Amma Konstitusiya Məhkəməsinin qərarı eləyə bilər. İmtahanda da çox böyük bir ehtimal yazacaq ki, sizə. Yazacaq ki, Konstitusiya Məhkəməsinin qərarı Milli Məclisin qanunu ilə, Nazirlər Kabinetinin qərarı ilə, nə bilim, Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquqi aktı ilə və yaxud da prezidentin fərmanı ilə ziddiyyət təşkil edə bilər. Siz də öz-özünüzə deyəsiniz ki, bu hardan çıxdı, oxumamışam axı. Düz deyir də, edə bilər. Çünki bu istisnadır. İstisnadırsa deməli edə bilər. Mənasını dərk edin. Normativ hüquqi aktların növləri. Normativ hüquqi aktlar. Öyrənəcəyik burada daha geniş bir platformada. Milli Məclisin aktı nədir? Qanun və qərar. Bilirsiniz də bunu yəqin ki. Burada ilk cümlədə bizə heç sadə bir şey. Prosta deyir ki, Milli Məclisin normativ hüquqi aktını qanun formasında qəbul edir. Qutarda çıxdı getdi. Sadə bir cümlədir. Və tənzimlənməsi necə olur? Azərbaycan Respublikası Konstitusiyasının 94-cü maddəsi, 95-ci maddəsinin 2-ci hissəsi ilə Milli Məclis səlayına aid edilmiş ictimai münasibətlər də qanunla tənzimlənir. Sadə bir cümlədir. 94-95 Milli Məclisin səlahiyyəti və ümumi qaydalarıdır. Bu da deyir ki, bunu qanunla tənzimləyir, münasibətləri. Qoyduq bir kənara. Milli Məclisin normativ hüquqi aktı nə oldu? Qanun oldu. Qərar necədir? Normativ üzr istəyirəm, qeyri-normativ aktı, Milli Məclisin qərarı. 17-yə baxıram. Deyir, Milli Məclis normativ hüquqi aktı qəbul olunduqda, Milli Məclisin normativ hüquqi aktı qəbul olunduqda avtomatik tutmalısınız ki, Milli Məclisin normativ hüquqi aktı deyirsə, nədən söhbət edir? Qanundan. Qanun qəbul olunduqda həmin bu aktın istinad etdiyi konstitusiya maddəsi göstərilməlidir. Yəni bu qanunu normativ hüquqi akt olan qanun aktını hansı maddəyə əsasən qəbul eləmişəm, o göstərilməlidir və həmin aktın həmin maddənin icrası məqsədilə qəbul olduğu da qeyd edilməlidir. Qutardı getdi. Praktiki deyirəm. Tutaq ki, Milli Məclis qanun aktını qəbul elədi. Konstitusiyanın hansı maddəsinə görə qəbul etdiyini göstərməlisiniz və hansı maddənin icrası məqsədilə qəbul olunduğu da qeyd edilməlidir. Yəni həmin maddənin icrası məqsədilə qəbul olunduğu qeyd edilməlidir. Sadə bir şey. Ümid edirəm, başa düşdünüz. Nə sualınız olsa, kommentariyada mütləq qeyd edin, şəxsdə qeyd edin. Prezidentin normativ hüquqi aktı. Prezidentin də iki cür aktı var da. Fərman, sərəncam. Fərman normativ hüquqi aktı, sərəncam qeyri-normativ hüquqi aktı. Bir dəfəlik nəzərdə tutulub, yəni. Birincini bilirsiniz, sadə bir şey. Niyə vaxt istəyək ki, prezidentin normativ hüquqi aktı fərmandır. Elə bayaqdan 50 dəfə demişəm bunu sizə. Deməli, Azərbaycan Respublikası prezidentin fərmanları Azərbaycan Respublikasının konstitusiyası ilə prezidentin səlahiyyətinə aid edilmiş və normativ tənzimləmə predmeti olan məsələlər üzrə qəbul edir. Deməli, prezident fərmanı nə üzrə qəbul edir? Məntiqlə də konstitusiyamızla və prezidentin səlahiyyətinə aid edilən normativ tənzimləmə predmeti olan məsələlər üzrə qəbul edir. Qutardı getdi. Azərbaycan Respublikası prezident tərəfindən qəbul edilən əsasnamə, nizamnamə və qayda və norma nəzərdə tutulan digər aktlar nə ilə təsdiq edilir?
Prezidentin fərmanı ilə da bu prezident tərəfindən qəbul edilməyib. Əzbərə ehtiyac var. Bu əsasnamə, nizamnamə, qayda, təlimat yox. Qurtardı getdi də prezident tərəfindən qəbul edilməyib. Bunun təsdiqi də prezidentin aktı ilə olur, fərmanı ilə yəni. Qurtardı getdi. Uşaqlar, Milli Məclisin qanunu necə idi? Prezidentin də fərmanı odur. Eyni şeydir. Əgər prezident Milli Məclisin qanunu deyəndə, yəni Milli Məclisin normativ hüquqi aktını nəzərdə tuturam. Əgər prezident normativ hüquqi akt qəbul edirsə, yəni qanun aktı qəbul olunursa, həmin o aktın istinad etdiyi konstitusiya maddəsi göstərilməlidir və həmin maddənin icrası məqsədilə qəbul olunduğu qeyd edilməlidir. Həmin cümlədir. Oradakı ilə buradakı eyni şeydir. Keçdim Nazirlər Kabinetinin normativ hüquqi aktına. Nazirlər Kabinetində aktı, qərar və sərəncamdır. Düzdür? Qərar normativ hüquqi aktdır, sərəncam qeyri-normativ hüquqi aktdır. Gəlin baxaq. Nazirlər Kabineti Azərbaycan Respublikası Konstitusiyasının 120-ci maddəsinin 1-ci hissəsinə uyğun olaraq çox diqqətlə baxın bu yerlərə, buradan sonraki yerə. Azərbaycan Respublikası Konstitusiyası və prezidentin aktı əsasında çox diqqətli olunan Nazirlər Kabineti Konstitusiyamız və prezidentin aktı əsasında Azərbaycan Respublikası Konstitusiyasının, referendum aktının və qanunların prezident aktlarının icrasını təmin etmək məqsədi ilə normativ hüquqi akt olan qərarı qəbul edir Nazirlər Kabineti. Burada yazılan cümləni də deyəcəm. Deməli, Nazirlər Kabineti sual çıxır. Nəyə görə qərar aktını qəbul edir? Ona görə qərar aktını qəbul edir ki, Azərbaycan Respublikasının Konstitusiyası, referendum aktının, qanunların, bir də prezident aktlarının icrasını təmin etmək məqsədi ilə Nazirlər Kabineti öz səlahiyyətinə aid edilmiş məsələ üzrə normativ hüquqi akt olan qərarı qəbul edir. Bir dənə yadda saxlayırsınız ki, bu məqsədini sizə dedim və Azərbaycan Respublikasının Konstitusiyası bir də prezidentin aktları ilə, yəni bunlarla bir yerdə yadda saxlayırsınız. Qurtardı getdi. Yəni bu aktlar əsasında yuxarıda da söz yazılıb. Bir dənə də praktiki deyirəm. Nazirlər Kabineti Azərbaycan Respublikasının Konstitusiyası və prezidentin aktları ilə və onun əsasında normativ hüquqi akt olan qərarı qəbul edir. Qərarı da nə məqsədlə qəbul edir Nazirlər Kabineti? Qərarı o məqsədlə qəbul edir ki, Konstitusiyamız, prezidentimizin aktı, Azərbaycan Respublikasının qanunu, referendum aktımızın icrasını təmin etmək məqsədi ilə qərar aktını qəbul edir. Tutardı çıxdı getdi. Baxın, bax, qırmızı rəngdə yazmışam buradan, bura qədər. Bu məqsədlə qəbul edir. Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfindən qəbul edilən əsasnamə, nizamnamə, qayda, plan 5 mənşə necə təsdiq olunur? Nazirlər Kabinetinin qərarı ilə. Çünki Nazirlər Kabineti tərəfindən qəbul edildi baxın. Prezident tərəfindən qəbul edildi, necə təsdiq olunurdu? Prezidentin fərmanı ilə. Burada Nazirlər Kabineti tərəfindən qəbul edilmədi. Nazirlər Kabineti tərəfindən təsdiq olunacaq. Məsələ getdi. Azərbaycan Respublikasının Nazirlər Kabineti habelə Mərkəzi İcra Hakimiyyəti orqanı tərəfindən həll edilə bilməyən məsələ üzrə normativ hüquqi aktlar qəbul edilir. Deməli, Nazirlər Kabineti normativ hüquqi aktı habelə nəyə görə yazıb burada? Habelə yazıb, çünki yuxarıda biz öyrəndik axı, Nazirlər Kabineti qərarı, yəni normativ hüquqi aktını nəyə görə qəbul edir, bizə dedi. Və deyir ki, habelə, yəni yuxarıdakı ilə yanaşı, bu halda da normativ hüquqi akt qəbul edir. Hansı halda? Hansı ki, Mərkəzi İcra Hakimiyyəti orqanı həll edilə bilməyən bir məsələsi var. O zaman Nazirlər Kabineti, üzr istəyirəm, Nazirlər Kabineti düz dedim. Aha, Nazirlər Kabineti normativ hüquq qəbul edir o məsələni həll etmək üçün. Aydın oldu. Mərkəzi İcra Hakimiyyəti orqanının həll edə bilmədiyi bir məsələ olanda Nazirlər Kabineti normativ hüquq qəbul edəcək. Bəs gəlin görək burada məsələ nədir? Normativ hüquqi akt Nazirlər Kabineti tərəfindən qəbul olunduqda bayaqdan biz nə deyirdik? Deyirdik ki, Milli Məclisin qanunu, prezidentin fərmanı, yəni normativ hüquqi aktları qəbul olunduqda bu aktın istinad etdiyi maddə göstərilməlidir və həmin maddənin təmin etmək məqsədilə qəbul olunduğu qeyd edilməlidir. İcrası ilə xarakterdə, yəni belə deyək. Bax, indi burada da deyir ki, bəs bu Nazirlər Kabineti qərarı qəbul edəndə nə etməlidir? Həmin bu Nazirlər Kabineti normativ hüquqi aktını qəbul olunduqda bu normativ hüquqi aktın istinad etdiyi yenə konstitusiya maddəsi və ya prezidentin aktı göstərilməlidir. Çox diqqətli olun. Nazirlər Kabinetinin təkcə konstitusiya maddəsi deyil, həm konstitusiya maddəsi və ya prezidentin aktı göstərilməlidir. Əgər NK, Nazirlər Kabineti qərar qəbul edirsə, o istinad etdiyi, gördünüz, Nazirlər Kabinetinin prezidentin aktını üzr istəyirəm və yaxud da konstitusiya maddəsini göstərilməlidir. Bir də bu konstitusiya qanununun 19.1-ci maddəsində göstərilən aktların icrasını təmin etmək məqsədilə qəbul olduğu qeyd edilməlidir.
Biz dedik axı, yuxarıdan istəfə dedim sizə. Nazirlər Kabineti qərarı nəyə görə qəbul edir? Azərbaycanın konstitusiyasının, qanununun, prezidentin aktının, referendum aktının icrasını təmin etmək məqsədi ilə. 19.1-ə baxın. Bax buradır. Gördünüz? Yəni bu aktın icrasını təmin etmək məqsədi ilə qeyd olunduğunu qeyd eləməlidir ki, Nazirlər Kabineti qərar qəbul edəndə deməlidir ki, mən bu aktların icrasını təmin etmək məqsədi ilə öz normativ hüquq aktımı, yəni qərarımı qəbul edirəm. Bir də istinad etdiyi konstitusiyanın maddəsi və ya prezidentin aktı göstərilməlidir. Düşünürəm ki, siz bu qanunu ideal mənimsəyəcəksiniz. Çünki belə ideal izah məncə yoxdur. Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquq aktları. Keçsək indi Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquq aktına. Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquq aktda bilirsiniz. Bizim normativ hüquq aktlarımızdan biridir. Altılığın ən sonuncusudur. Altıncısıdır. Azərbaycan Respublikası prezidentin aktına, ha belə konstitusiyamıza, referendum aktından, ha belə qanunlarımızdan və Nazirlər Kabinetinin aktına əsasən yalnız prezidentin aktları ilə səlahiyyətinə ayrılmış məsələ üzrə qəbul edilə bilər. Qurtardı getdi. Yəni bu məsələlər üzrə prezidentin aktları ilə səlahiyyətinə aid edilən məsələ üzrə qəbul edilə bilər. MİHO. Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquq aktı qərar formasında qəbul edilir. Bilirsiniz də, Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquq aktı qərardır. Belə Mərkəzi İcra Hakimiyyəti orqanı da nazirliklər deməkdir. Maliyyə Nazirliyi, Gənclər və İdman Nazirliyi və s. Mərkəzi İcra Hakimiyyəti orqanı tərəfindən qəbul edilən təlimat, əsasnamə, nizamnamə və qayda necə təsdiq edilir? Qərarla təsdiq ediləcəkdir. Çünki Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquq aktı nədir? Qərardır. Bir dəqiqə buradan sizə bir şey məlumat vermək istəyirəm. Bir də saniyə. Baxın bu 2.9-a. Bax bu 2.9-a baxın. Əzbər yox, mənasını bilin hər şeyin. Görürsüz bu cümləni. Bir də baxaq nə deyir? Deyir nizamnamə, əsasnamə təlimatın onları təsdiq edən normativ hüquq aktının hüquqi qüvvəsi ilə müəyyən olunur. Qurtardı getdi də. Bayaqdan nə deyir? Bu cümləni bəlkə 5 yerdə yazıbdı. Bir dənə sözlər dəyişib. Amma 2.9-u tələbə başa düşsə heç nəyə ehtiyac yoxdur. Bunu deyir ki bizə nizamnamədir, əsasnamədir, reqlamentdir. Bunlar necə müəyyən edilir? Təsdiq eləyən kimdirsə, hansı normativ hüquq aktdırsa, onun hüquqi qüvvəsinə müəyyən olur. Təsdiq eləyən prezidentdirsə, prezidentin normativ hüquq aktı ilə də müəyyən olacaq. Gəlin göstərdim sizə. Bizə saniyə. Ə, Milli Məclisin normativ hüquq aktı buralardaydı. Bizə dəqiqə, bizə dəqiqə. Bunları təsdiq eləyən. Deyir, baxın. 18.3-də nə deyir? Yuxarıda demir, hansı normativ hüquq aktla qəbul olunubsa, onunla da təsdiq edilir. O cümlənin mənasını başa düşsəz, bilərsiniz ki, prezident tərəfindən qəbul edilən əsasnamə nizamnamə necə təsdiq olunmalıdır? Prezidentin fərmanı ilə. Məsələ bitdi. Ümid edirəm mənim fikrimi başa düşdünüz. Və yaxud da ki, adı siz deyin, Nazirlər Kabineti olsun. Nazirlər Kabineti tərəfindən qəbul edilən əsasnamə nizamnamə necə təsdiq olunmalıdır? Qərarla. Niyə? Çünki Nazirlər Kabineti normativ hüquq aktdır. Bəs burada o bayaqki 2.9-da da bizə onu deyir də, yəni cümlənin mənasını bilir. Bunu təsdiq edən normativ hüquq aktın hüquqi qüvvəsi ilə müəyyən olunur. Təsdiq eləyən prezidentin fərmanıdır, NK-nın qərarıdır. Məsələ budur. Bax burada da ona görə gətirdim ki, bura yenə həmin şeydir. Mərkəzi İcra Hakimiyyəti orqanı tərəfindən qəbul edilibsə, əsasnamə nizamnamə necə təsdiq olunacaq? Qərarla. Çünki Mərkəzi İcra Hakimiyyəti orqanının normativ hüquq aktı qərardır. Qurtardı getdi. Sonra baxırıq bura. Normativ hüquqi akt Mərkəzi İcra Hakimiyyəti orqanı tərəfindən qəbul olunduqda, bu normativ hüquqi aktın qəbulu üçün bu Konstitusiya qanununun 20.1-ci maddəsinə uyğun olaraq əsas götürülmüş akt göstərilməlidir və həmin aktın icrasını təmin etmək məqsədilə qəbul olunduğu qeyd edilməlidir. Bayaqdan gəlirik də prezidentimizin fərmanı, Milli Məclisin qanunu, NK-nın qərarı həmin şeydir. Aydın oldu. Mərkəzi İcra Hakimiyyəti orqanı normativ hüquq akt qəbul edirsə, 20.1-ci maddədə əsas götürülən aktı göstərilməlidir. Yəni deməlidir ki, bax bu aktlardan hansını əsas götürüb mən normativ hüquq aktı qəbul edirəm və həmin aktın icrasını təmin etmək məqsədilə qəbul olduğunu qeyd etməlidir. Qurtardı getdi. Necə ki təkrarlayaq, Nazirlər Kabineti nəyə görə qərarı qəbul edirdi? Konstitusiyamız, qanunumuz, referendum aktı, prezidentin aktı icrasını təmin etmək məqsədilə. Düzdür? Onu qeyd etməli idi və istinad etdiyi konstitusiya maddəsini və yaxud da prezidentimizin aktını bildirməli idi. Bu da həmin şeydir. Normativ hüquqi aktın rekvizitləri.
Normativ hüquq haqları nədir? Gəlin bir dənə də yazaq, sizin tam belə əzbərinizdə olsun. Konstitusiya, referendumdan qəbul edilmiş akt, qanun, fərman, Nazirlər Kabinetinin qərarı, MİHO, Mərkəzi İcra Hakimiyyəti orqanının qərarı. Bunlar nədir? Normativ hüquq haqqı düzdür. Rekvizitləri nədir? Rekvizit bilirsiniz də nədir? Kargüzarlıq keçmisiniz. Bax, rekvizit odur ki, aktın növü qeyd olunmalıdır. Yəni normativ hüquqi akt hansıdır? Qanundur, NK-nın qərarıdır, prezidentin fərmanıdır. Bu qeyd olunmalıdır. Aktın hansı növ olduğu. Hüquqi tənzimləmə predmetini əks etdirən normativ hüquqi aktın adı olmalıdır, sərlövhəsi, yəni aktın qəbul edildiyi tarix, yer və qeydiyyat nömrəsi olmalıdır. Yəni bu akt harda qəbul olunub, yeri, qeydiyyat nömrəsi, tarixi. Bir də müvafiq normativ hüquqi aktı rəsmi imzalama sənədinə malik olan şəxsin adı, soyadı, vəzifəsi və imzası olmalıdır. Misal üçün, prezidentin fərmanını kim imzalayır? Prezident özü. Aydın oldu. Ona görə deyir ki, normativ hüquqi aktı rəsmi imzalama sənədinə malik olan şəxsin adı, soyadı, vəzifəsi, imzası olmalıdır. Deməli, normativ hüquqi aktın rekviziti nə oldu? Aktın növü, imzalamalı olan vəzifəli şəxsin adı, soyadı, imzası olmalıdır. Qəbul edildiyi yer, tarix, bir də hüquqi tənzimləmə predmetini əks etdirən aktın adı, sərlövhəsi yəni. Şu. Normativ hüquqi aktın rəsmi dərc edilmə müddətləri və şərtləri. Çox maraqlı bir yerdir. Diqqətli olun. Sizin üçün indidən rəhləyirəm. 831-dən 83.1-dən yorğunçuluqdan çalışdığım üzrlü sayın 83.2. İmtahan sualıdır. Tələbələr dəftərinə səhv salıb. Deməli, qanunla fərman prezident tərəfindən imzalandıqdan sonra 72 saat müddətinə rəsmi dərc edilməlidir. Dərc edilir yox, edilməlidir. Təkrar yadınızda saxlayırsınız. Qanunla fərman nə vaxt dərc edilməlidir? Prezident tərəfindən imzalandıqdan sonra 72 saat müddətinə prezident imzalayır, 72 saat müddətində rəsmi dərc edilir. Unutmayın, qanun və fərman. Bu getdi. Baxıram bura. Azərbaycan Respublikasının konstitusiyasında nəzərdə tutulmuş hallarda Milli Məclis tərəfindən təsdiq olunması nəzərdə tutulan prezidentin fərmanları. Ümumiyyətlə biz gəlin bilək görək ki, bizim konstitusiyamızda prezidentin hansı fərmanları var? Fövqəladə vəziyyət və hərbi vəziyyətlə bağlı. Doğrudur? Oxumusunuz. Bax, həmin fərmanlar nə qədər vaxta imzalamaq üçün Milli Məclisin təsdiqinə verilirdi? 24 saat müddətinə Milli Məclis onu təsdiq etməli idi. Düzdür? Prezidentin fərmanı da fövqəladə vəziyyət və hərbi vəziyyətlə bağlı. Azərbaycan Respublikası Milli Məclisi tərəfindən təsdiq edildikdən sonra 24 saat müddətinə rəsmi dərc edilməlidir. Deməli, prezidentin fərmanı fövqəladə vəziyyət və hərbi vəziyyətlə bağlı. Neynir? Konstitusiyamızda prezidentin iki fərmanı var. Fövqəladə vəziyyət və hərbi vəziyyət. Bunu bildiniz. Milli Məclis tərəfindən təsdiq olunması nəzərdə tutulan. Bilirsiniz də, prezidentimiz onu 24 saat müddətinə verirdi. 24 saat ərzində Milli Məclisdə onu təsdiq etməli idi. Təqdim olunurdu Milli Məclisə. Milli Məclis tərəfindən təsdiq edildikdən sonra da 24 saat müddətində rəsmi dərc edilməlidir. Qutardı getdi. Deməli, prezidentin fərmanı, konstitusiyamızdakı nəzərdə tutulan fərmanı nə zaman rəsmi dərc edilməlidir? Burada rəsmi sözə diqqət edin. Milli Məclis tərəfindən təsdiq olunduqdan sonra 24 saat müddətinə rəsmi dərc edilməlidir. Elə Milli Məclisin özünə verilən vaxt da 24 saatdır. Bunu konstitusiyadan bilirsiniz. Təsdiq eləyir Milli Məclis, ondan sonra da 24 saat müddətinə rəsmi dərc edilməlidir. Yadda saxlayın. Keçək Nazirlər Kabinetinin qərarına. Nazirlər Kabinetinin qərarı qəbul edildikdən sonra nə qədər vaxtda rəsmi dərc edilməlidir? 72 saat müddətinə. Bunu çox diqqətli olun, bundan səhv salmayın. İmtahan sualıdır, tələbələr səhv salır. Mən buradan gördüm ki, qanunla fərman nə qədər vaxtda rəsmi dərc edilir? Prezident tərəfindən imzalandıqdan sonra, prezident imzaladıqda qəbul söhbəti yoxdur. İmzaladıqdan sonra 72 saat rəsmi dərc edilir. Amma Nazirlər Kabinetinin qərarı qəbul edildikdən sonra imzalamaq söhbəti yoxdur burada. 72 saat rəsmi dərc edilməlidir. Digər normativ hüquqi aktlar, yəni prezidentin fərmanıdır, qanundur, NK-nın qərarıdır. Bunları çıxandan sonra yerdə qalanlar var axı. Digər normativ hüquqi aktlar, hüquqi aktların dövlət reyestrinə daxil edilməsindən sonra hökmən rəsmi dərc edilməlidir. Misal üçün, Nazirlər Kabinetinin qərarıdır, prezidentin fərmanıdır. Bunları Milli Məclisin qanunudur. Bunları qoyun kənara, yerdə nə qalır orada? Referenduma qəbul edilmiş akt, konstitusiya,
Sonra nə var orada? Mərkəzi icra hakimiyyəti orqanı normativ hüquqi aktı. Yəni digər deyəndə o yerdə qalanları nəzərdə tutur. Onlar nə vaxt dərc edilməlidir? Hüquqi aktların dövlət reyestrinə daxil edilməsindən sonra hökmən rəsmi dərc edilməlidir. Səlahiyyətli dövlət orqanlarından, rəsmi nəşr orqanlarından istisnaları yazıb burada bizim üçün. Çox diqqətli olun. Səlahiyyətli dövlət orqanlarından, rəsmi nəşr orqanlarından hüquqi aktların dövlət reyestrlərinin nəşri istisna olmaqla daxil olmuş normativ hüquqi haqlar bu Konstitusiya Qanununun 83.1-ci, 83.1-1 və 2-ci maddəsində nəzərdə tutulan normativ hüquqi haqlar istisna olmaqla nəyi nəzərdə tutur sizə deyirəm. Bunu nəzərdə tutur, bunu nəzərdə tutur və bunu nəzərdə tutur. Aydın oldu? Niyə görə? Çünki bunların özünə bir vaxt verib axı öyrəndik də burada, düzdür? 72, 24, 72. Bunlar istisna olmaqla o yerdə qalanlar daxil olduğu gündən 5 gündən gec olmaraq dərc edilməlidir. Bax bu mötərizəni sizi çaşdırmasın. Bu yuxarıdakılar deyir istisnadır. Çünki onlar 72 saat, 24 saat öyrəndik, düzdür? Onlar istisna olmaqla yerdə qalanlar nə qədər vaxta dərc olunmalıdır? 5 gündən gec olmayaraq dərc edilməlidir. Sonra normativ hüquqi aktların qüvvəyə minməsi. Gəlin baxaq. Görək bunlar nə vaxt qüvvəyə minir. Qanunlar, fərmanlar və Nazirlər Kabinetinin qərarı həmin aktlarda qüvvəyə minmənin daha gec müddəti nəzərdə tutulmadıqda onlar rəsmi dərc edildiyi gündən qüvvəyə minir. Qurtardı getdi. Deməli mən necə qərara gəldim? Mən qərara gəldim ki, qanunla, fərmanda, ENKA-nın qərarında qüvvəyə minmənin daha gec müddəti nəzərdə tutulmayıbsa, onlar rəsmi dərc edildiyi gündən qüvvəyə minir. Biz burada nəyi öyrənirdik? Çaşdırarsa öz-özü. Dərc edilmə vaxtlarını. Düzdür? Dərc edilmə vaxtlarını. İndi qüvvəyə minməni öyrəndiniz. Bu Konstitusiya Qanununun 85.1-ci maddəsində göstərilən aktlar istisna olmaqla, qanun, fərman, imkanın qərarı, bunları qoyun kənara, istisna olmaqla digər normativ hüquq aktlar həmin aktlarda qüvvəyə minmənin daha gec müddəti nəzərdə tutulmadıqda, hüquqi aktların dövlət reyestrinin elektron variantında dərc edildiyi gündən qüvvəyə minir. Gəlin buranı bir yəni qəşəng yenidən izah edeyim ki, sizin yadınızda qalsın. Deməli, qanunla fərman və Nazirlər Kabinetinin qərarı qüvvəyə minmənin daha gec müddəti nəzərdə tutulmadıqda dərc edildiyi gündən qüvvəyə minəcək. İndi bu qanun, fərman, ENKA-nın qərarından başqa da normativ hüquq aktları var axı. Saymaq istəmirəm mən, vaxt getməsin. Bax, həmin o yerdə qalan normativ hüquq aktlar, amma bunlar istisnadır. Çünki yazıb da bunu, bunları bildiyinizdə vəziyyət. Həmin o yerdə qalanlar daha qüvvəyə minmənin daha gec müddəti nəzərdə tutulmasa, nə vaxt qüvvəyə minəcək? Hüquqi aktların dövlət reyestrinin elektron variantında dərc edildiyi gündən qüvvəyə minəcək. Yadda saxlayın. Bunlara çıxandan sonra yerdə qalanlar belə qüvvəyə minir. Azərbaycan Respublikasının tərəfdar çıxdığı dövlətlərarası müqavilələrdə daha artıq müddət müəyyən edilməyibsə, çox diqqətli olun ha. Tərəfdar çıxdığı dövlətlərarası müqavilələrdə daha artıq müddət müəyyən edilməyibsə, xarici ticarət fəaliyyətini tənzimləyən normativ hüquqi aktda onun dərc edildiyi gündən ən azı 30 gün sonra qüvvəyə mindiyi göstərilməlidir. Deməli, tərəfdar çıxdığımız dövlətlərarası müqavilədə daha artıq müəyyən müddət edilməyibsə, yəni 10 gün deyil, misal üçün deyirəm, ondan artığı müəyyən edilməyibsə, xarici ticarət fəaliyyətini tənzimləyən normativ hüquqi aktda onun dərc edildiyi gündən ən azı 30 gün sonra qüvvəyə mindiyi göstərilməlidir. Ən azı 30 gün sonra, yadda saxlayın. Müstəsna hallarda beynəlxalq təşkilatların dərhal məlumatlandırılması şərti ilə xarici ticarət fəaliyyətini tənzimləyən normativ hüquqi aktda onda nəzərdə tutulmuş müddətə qüvvəyə minə bilər. Burada nə demək istəyir bizə? Baxın. Deməli, normalda dərc edildiyi gündən ən azı 30 gün sonra qüvvəyə mindiyi göstərilməlidir. Bu heç. Amma deyir müstəsna hal olsa birdən, müstəsna halda necə olacaq? Gəlin baxaq. Beynəlxalq təşkilatların dərhal məlumatlandırılması şərti ilə şərt var. Xarici ticarət fəaliyyətini tənzimləyən normativ hüquqi akt onda nəzərdə tutulmuş müddətdə qüvvəyə minə bilər. Qurtardı, çıxdı, getdi. Müstəsna halda qüvvəyə minə bilər. Normativ hüquqi aktın zamana görə qüvvəsi. Gəlin baxaq. Normativ hüquqi aktın birisi ki, qüvvədə olması var, qüvvədən düşməsi var da. Normativ hüquqi akt onun mətnində digər hal nəzərdə tutulmadıqda müddətsiz qüvvədədir.
Normativ hüquqi akt nədir? Yoldaşlar, qanun, fərman, Nazirlər Kabinetinin qərarı, konstitusiya referendum aktı və s. Bax, bunlar necə qüvvədədir? Müddətsiz. Deyəcək ki, testdə hər zaman müddətsiz qüvvədədir. Səhvdir, hər zaman yox. Çünki yazıb ki, mətnində digər hal nəzərdə tutulmadıqda, birdən mətnində digər hal nəzərdə tutula bilər. Yəni deyə bilər ki, mən bu normativ hüquq aktı 3 illik, 5 illik qəbul edirəm. Aydın oldu. Amma elə bir hal nəzərdə tutulmayıbsa, müddətsiz qüvvədədir. Normativ hüquqi akt və ya onun struktur elementləri üçün qüvvədə olmanın müddəti müəyyən edilə bilər. Gördünüz, mənim dediyim gəldi. Bu halda normativ hüquqi aktda struktur elementində onun qüvvədə olma müddəti və ya normativ hüquqi aktın ləğv edilməsinin səbəbi olan hadisə göstərilməlidir. Normativ hüquqi akt və onun struktur elementləri üçün qüvvədə olmanın müddəti müəyyən edilə bilər. Dedim ya bayaq sizə 5 il, 3 il. Yəni normativ hüquqi aktda bir vaxt müəyyən edilə bilər. Əgər vaxt müəyyən edilibsə, normativ hüquq aktın ləğv edilməsinə səbəb olan hadisə göstərilməlidir. Aydın oldu? Nəyə görə yəni sən bunu ləğv etdirirsən? Göstərilən müddət başa çatdıqda, bayaq dedik axı müddət göstərilir, düzdür, 3 il, 5 il. O müddət başa çatdıqda və ya normativ hüquqi aktda göstərilən hadisə baş verdikdə, normativ hüquqi akt avtomatik olaraq ləğv edilir. Müəyyən edilmiş müddət başa çatana qədər normativ hüquqi aktı qəbul etmiş orqan normativ hüquqi aktın qüvvəsinin yeni müddətə uzadılması və ya ona müddəti statusu verilməsi haqqında qərar qəbul edə bilər. Çox maraqlı bir şeydir. Təhlil eləyək bir dənə. Deməli, normativ hüquqi aktı, tutaq ki, qanunu müddətlə qəbul edirəm. Onun müddətini o nə zaman ləğv olunur? Göstərilən müddət başa çatdıqda və yaxud da aktda göstərilən hadisə baş verdikdə. Tutaq ki, nəsə bir hadisə göstərirəm ki, deyirəm ki, filankəs filankəsi öldürsə, bu normativ hüquq akt, yəni müddəti başa çatacaq. O da gedib filankəsi öldürür. Praktiki deyirəm də, yəni mənə başa düşə biləsiniz deyə. Və normativ hüquq aktın vaxtı başa çatır. Normativ hüquq aktda deyəlim ki, qanunu Milli Məclis qəbul edib, müddətlə qəbul edib də, yəni. O indi istəyir ki, onun müddəti başa çatana qədər. Amma müddəti başa çatandan sonra yox ha, bu yerə çox diqqət göstərir. Birdən yazar ki, müddəti başa çatandan sonra həmin o normativ hüquqi aktı qəbul edən orqan onun uzadılmasını təşkil edə bilər. Xeyr. Müddəti başa çatandan sonra yox. Başa çatana qədər. Tutaq ki, Milli Məclis qanun yoxdur. Qanun qəbul edib 3 illik normativ hüquqi aktda. Bax, bu 3 il başa çatana qədər həmin o Milli Məclis bunu uzada bilər. Aydın oldu? Yeni müddətə uzada bilər. Yəni 3 ili 5 il eləyə bilər və ya müddətsiz eləyə bilər. Mən indi praktiki Milli Məclis dedim ki, siz mənə başa düşəsiniz. Burada nə yazıb ki? Müəyyən edilmiş normativ hüquqi akt başa çatana qədər normativ hüquqi aktı qəbul etmiş orqan, tutaq ki, Milli Məclis, normativ hüquqi aktın qüvvəsinin yeni müddətə uzadılması, 3 ildən 5 ilə uzadılma və müddətsiz sonsuz verilməsi haqqında qərar qəbul edə bilər. Amma bu qərarı nə vaxt qəbul edə bilər? Normativ hüquqi aktın müddəti başa çatana qədər, çatandan sonra yox. Normativ hüquqi aktların geriyə qüvvəsi. Normativ hüquq aktın geriyə qüvvəsi Azərbaycan Respublikası Konstitusiyasının 149-cu maddəsinin 7-ci hissəsində tənzimlənir. Oradan öyrənmişik. O deyir vəziyyətini yaxşılaşdıran, nə bilim, necə deyim, məsuliyyətini aradan qaldıran normativ hüquq aktın qüvvəsi geriyə şamil edilir. Amma pisləşdirən, ağırlaşdıran geriyə şamil edilmir. Gəlin görək burada nə yazıb ki? Elə həmin şeydir böyük bir ehtimal. Fiziki və ya hüquqi şəxslərin hüquq vəziyyətini yaxşılaşdıran, hüquq məsuliyyətini aradan qaldıran və ya yüngülləşdirən normativ hüquqi aktın qüvvəsi həmin normativ hüquqi aktda və ya onun qüvvəyə minməsi haqda aktda birbaşa göstərilib göstərilməsindən asılı olmayaraq qüvvəyə minməsindən əvvəl əmələ gələn münasibətlərə şamil edilir. Qurtardı getdi. Aydındır, çox sadə bir şeydir. Bilirsiniz siz bunu əslində. Törədilməsi anında məsuliyyətə səbəb olmayan və ya daha yüngül məsuliyyətə səbəb olan əməllərə görə fiziki və hüquqi şəxslərin məsuliyyətinin yaranmasının ağırlaşdırılmasını nəzərdə tutan normativ hüquqi aktın qüvvəsinin geriyə şamil edilməsinə yol verilmir. Elə bil ki, fiziki şəxsin vəziyyətini pisləşdirən, məsuliyyətini ağırlaşdıran normativ hüquqi akt geriyə şamil olunmur. Amma yüngülləşdirən, yaxşılaşdıran geriyə şamil olunur. Aydın oldu? Şu. Normativ hüquqi aktların nə yazıb burada? Məkana və şəxslərə görə qüvvəsi. Gəlin baxaq. Onsuz bu sözü mən sizə başlayandan əvvəldən demişəm. Normativ hüquqi aktlar Azərbaycan Respublikasının bütün ərazisində məcburi qüvvəyə malikdir. Normativ hüquqi aktlar. Normativ hüquqi aktların qüvvəsi qanunla və ya tərəfdaş tutduğumuz beynəlxalq müqavilədə nəzərdə tutulmuş hallar istisna olmaqla çox diqqətli olun. Azərbaycan Respublikasının vətəndaşlarına və hüquqi şəxslərə, habelə Azərbaycan Respublikası ərazisində olan əcnəbi vətəndaşları və vətəndaşlığı olmayan şəxslərə şamil edilir.
Deməli, normativ hüquqi aktlar Azərbaycan Respublikası ərazisində necə qüvvəyə malikdir? Məcburi qüvvəyə malikdir. Mən bunu bildim. Bəs normativ hüquqi aktın qüvvəsi kim üçündür? Yazar ki, hər bir halda hamı üçündür, səhvdir. İki hal istisnadır. Qanunla və tərəfdar tutduğumuz beynəlxalq müqavilədə nəzərdə tutulan hal istisnadır. Bu iki halı aparın qoyun bir kənara. Bu iki hal istisna olmaqla bizim ərazimizdə olan vətəndaşa, hüquqi şəxsə, habelə əcnəbiyə və vətəndaşlığı olmayana da şamil edilir. Vətəndaş sizsiz, mənəm, hüquqi şəxs Arazova Bravodur. Ərazimizdə olan əcnəbi də əcnəbidir, vətəndaşlığı olmayan da olmayandır, şamil edilir. Bu arada sizə məlumat da verim, əcnəbi ilə vətəndaşlığı olmayan arasındakı fərq nədir? Çoxunuz bilmirsinizsə biləsiz. Müsahibədə dəfələrlə soruşulan bir sualdır. Yoldaşlar, əcnəbi İngilis vətəndaşıdır. Tutaq ki, İngiltərədən gəlib bizdə istirahət edir. Bu bizim üçün əcnəbidir. Vətəndaşlığı olmayan şəxssə heç bir ölkənin vətəndaşlığı yoxdur. Havadadır bu adam. Aydın oldu? O şəxslərə deyilir yəni. Normativ hüquqi aktların qüvvəsinin itirilməsi. Normativ hüquqi akt bax bu hallarda nə yazıb? Aşağıdakı hallarda öz qüvvəsini itirir. Gəlin baxaq. Sadə bir şeydir də. Bir sənəddir də, yəni düzdür. Bu nə vaxt qüvvəsini itirər? Tətbiqi müddəti başa çatdıqda. Dedi axı müddətlə qəbul edə bilərdi. Əgər müddətsizdirsə o heç. Müddətlə qəbul edilibsə, müddəti başa çatsa nə olacaq? Qüvvəsini itirəcək. Normativ hüquqi akt Azərbaycan Respublikasının konstitusiyası. Bu konstitusiya qanunu və digər qanunverici aktları ilə nəzərdə tutan hallarda ləğv edildikdə. Tutaq ki, hansısa bir normativ hüquqi aktımız, nə bilim, nə götürək? Milli Məclisin qanunu ləğv olundu, aydın oldu. Hansı hallarda ləğv oluna bilər? Konstitusiyamızdan və bu konstitusiya qanunu, yəni hansı ki sizin bu gün öyrəndiyiniz konstitusiya qanunu və digər qanunverici aktları ilə nəzərdə tutan hallarda ləğv olunsa, nə olacaq? Qüvvəsini itirəcək. Daha sonra normativ hüquqi akt Azərbaycan Respublikası Konstitusiyasının 130-cu maddəsinin nədir bu? Konstitusiya Məhkəməsinin qərarı bəndlərində nəzərdə tutan hallarla əlaqədar Konstitusiya Məhkəməsinin qərarı ilə qüvvədən düşmüş hesab edildikdə. Yəni o 1, 3, 6-cı və 7-ci bəndləri aktların uyğunluq söhbəti var idi. Aydın oldu. Bax ondan söhbət edir. Dövlətlərarası və hökumətlərarası müqavilədən söhbət edir burada. Konstitusiya Məhkəməsinin qərarı ilə qüvvədən düşmüş hesab edildikdə. Yəni aktların uyğunluğudur bu. Bu sırf 130-cu maddəyə aid olan bir şeydir. İstəmirəm onu gətirib bura qatın, beyniniz qarışsın. Bu yetişmə maraqlıdırsa, mənim Konstitusiya Məhkəməsi 130-cu maddə ilə bağlı ayrıca bir izahım var. Ona baxar başa düşəcək sırf bu yeri. Başa düşməsə qeyd eləyər. Bu halda qüvvədən düşmüş hesab edildikdə müddəti bitir. Bir də bu var. Burada nə deyir? Bu Konstitusiya Qanununun 89.1-3-cü maddəsinə uyğun olaraq normativ hüquqi akt Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin qərarı ilə qüvvədən düşmüş hesab edildikdə həmin normativ hüquqi akt onu qəbul etmiş normativ orqan tərəfindən ləğv edilir. Qurtardı getdi. Normativ hüquqi akt qüvvədən düşmüş hesab edildikdə Konstitusiya Məhkəməsinin qərarı ilə onu qəbul etmiş normativ orqan tərəfindən ləğv ediləcək. O akt kim tərəfindən ləğv ediləcək? Konstitusiya Məhkəməsinin qərarı ilə tutaq ki, hansısa bir normativ hüquq aktımızın qüvvədən düşdü. Bəs kim tərəfindən ləğv ediləcək? Onu qəbul etmiş norma yaratma orqanı. Həmin o normativ hüquq aktı kim qəbul eləmişsə, o tərəfindən də ləğv olunur. Tutaq ki, Milli Məclisin qanunu Konstitusiya Məhkəməsinin qərarı ilə ləğv olundu. Qüvvədən düşdü, üzr istəyirəm. Kim tərəfindən bəs bir də deyirəm, Milli Məclisin tutaq ki, qanunu normativ hüquqi aktdır. Konstitusiya Məhkəməsinin qərarı ilə qüvvədən düşdü bu. Bəs kim tərəfindən ləğv olunacaq? Elə Milli Məclis tərəfindən ləğv olunacaq. Onu qəbul etmiş norma yaratma orqanı. Aydın oldu? Qəbul etmiş norma yaratma orqanı Milli Məclisdə, çünki onun aktıdır. Özü də ləğv edəcək. Bəs bu normativ hüquqi aktların icrası nəzarəti kim eləyir? Tutaq ki, prezidentimizin normativ hüquqi aktı fərmandır. Milli Məclisin normativ hüquqi aktı qanundur. Bu yəni necə deyim, qəbul olundu. Görək buna əməl eləyir bu millət yoxsa yox. Nəzarəti kim eləyir? Norma yaratmanın orqanlarının vəzifəli şəxsləri, həmin o orqanı, aktı qəbul edən orqanların vəzifəli şəxsləri və müvafiq normativ hüquqi aktlarda nəzərdə tutulmuş xüsusi orqanlar tərəfindən nəzarət həyata keçirilir. Qurtardı getdi. Deməli, normativ hüquqi aktlara nəzarəti kim eləyir? Norma yaratma orqanlarının vəzifəli şəxsləri və xüsusi orqanlar tərəfindən həyata keçirilir. Qurtardı, çıxdı getdi. Burada bir dənə bu sözə baxın. Normativ hüquqi aktlarla nəzərdə tutulmuş xüsusi orqanlar. Yəni bu normativ hüquqi aktlarla nəzərdə tutulmuş xüsusi orqan nə deməkdir? Aktı qəbul edən orqanda, tutaq ki, qanun aktı qəbul olunub. Bura nəzarəti kim eləyəcək? Qəbul edən orqan nədir? Milli Məclisin özü deyil. Düzdür? O özü nəzarət eləyir və onun əsasında xüsusi orqanlar demək istəyir bizə. Bu qədər. Bir də norma yaratma orqanları.
Ümid edirəm ki, bu qanunu gözəl mənimsədiniz. Bizim aktlarımızla bağlı qanunumuzdur. Burada çətin bir şey yoxdur. Kimin nə sualı, nə çətinliyi olsa, bizim əlaqə nömrəmiz burada qeyd olunub. Yazıb soruşa bilər, faydalana bilər. Əlimizdən gələn köməyi göstərəcəyik. Çox sağ olun, təşəkkür edirəm.